El arasında Şirvan kanalı adıyla tanınan Baş Şirvan kollektörü, Azerbaycan Respublikası arazisinde seçilmiş kollektör drenaj sistemidir. Mil Şirvan ve Qarabağ düzlərindən keçir. 1964-cü ildə istismara verilib. Səhəri Şirvan kollektörü insanların axın-axın gəlməyi açır. Gün ərzində minə yaxın insan burada istirahat edib balıq tuturlar. Şirvan düzünün Ağdaş rayon ərazisindən başlayır və Kür çayının sol sahili boyunca suvarılan ərazilərin drenaj sularını Xəzər dənizinə tökür. Uzunluğu 216 kilometrdir. Uzunluğu 150 kilometr olan Mil Qarabağ və uzunluğu 70 kilometr olan Aşağı Şirvan kollektoru ilə birləşir. Ümumilikdə 174.600 hektar ərazinin vəziyyətini yaxşılaşdırır. Bu kollektora Respublikanın hər yerindən balıq tutmağa gəlirlər. Balıq tutma sezonunun başlanması ilə əlaqədar olaraq insanların sayı günü-gündən də artır. Şirvan kanalın əvvəldən tarixi belədir ki, burada balıq məskəni olub. Cəmaat istirahat üçün gəliblər, burada balıq tuturdular. Mən də asuda vaxtımı burada keçirirəm. Çünki mənim artıq 82 yaşım var, 82 yaşım var. Şirvan kanalın tarixi belədir. Bu cəmaatı özünə nəyə görə cəlb edib? Ona görə cəlb edib ki, Şirvan kanalda müxtəlif növ balıqlar var. O balıqların ən yaxşısı, ən gözəli çəki balıqdır. Hazırda Baş Şirvan kollektoruna gələn balıq tutan həvəskar insanlar balıq növü olan bobla və çəki balıqlarını tuturlar. Balıq həvəskarları deyir ki, gün ərzində 4-5 kilograma yaxın balıq tutmaq mümkündür. Həm də ən sakit istirahat növüdür. Kollektora əsasən şənbə bazar günləri insan axını çox müşahidə olunur. Ən azından insan gəlir bura öz yorğunluğunu çıxardır. Bir də ki, həm də ki həvəsdir də gəlir bura gözəl Allahın verdiyi nemətlərdən tuturuq. Tutmuşuq məsələn kilo yarım, 2 kilo, 3 kilo. Yəni burada böyük balıqlar var.